Kişi voleybolçular arasında Azərbaycan çempionatının birinci liqasında qaliblər müəyyənləşib. Biləcəri qəsəbəsində yerləşən Murov İdman klubunun bazasında baş tutan görüşlərdə əvvəlcə yarım final cütləri mübarizə aparıblar. Murov 2 klubu region təmsilçisi Masallı ilə münasibətlərə aydınlıq gətirib. Masallı kollektivi əzimkarlıq nümayiş etdirsə də, qarşılaşma Murov voleybolçularının 3-2 hesablı qalibiyyəti ilə yekunlaşıb. Daha sonra final oyununa start verilib. Təhsil və Azərbaycan Ali Hərbi Məktəbi komandalarının qarşılaşmasında təhsil komandası meydanı qalib tərk edib. İlk hissədə rəqiblərindən 25-23 hesabı ilə güclü olan təhsil ikinci setdə eyni hesabla uduzub. Üçüncü setdə də üstün tərəf Azərbaycan Ali Hərbi Məktəbi olsa da, təhsil kollektivi dördüncü hissədə əzimkarlıq nümayiş etdirərək oyunu əlavə perioda daşıyıb. Taybrekdə daha yaxşı təsir bağışlayan təhsil klubu 15-11 hesabı ilə qalib gələrək yekunda 3-2 hesablı qələbə ilə birinci liqanın qızıl medallarına sahib çıxıb. Azərbaycan Voleybol Federasiyasına böyük təşəkkür edirik ki, yüksək səviyyədə kişilər arasında 1-ci liqa çempionatını təşkil etmişdir. Gördüyünüz kimi bu izdiham çox gözəl keçir, bura çox maraqlıdır. Biz də təhsil klubu olaraq 1-ci liqada ilk dəfədə çıxış edirik. Qrupda məğlubiyyətsiz oyunlar keçirdik, 23 xalla başa vurduq. Polfinalda Masallı komandasıyla üzləşdik, çox güclü rəqibdir. 3-0 hesabı ilə qalib gəldik. Qeyd edək ki, A qrupunda qüvvəsini sınayan təhsil klubu qrupda keçirdiyi 8 maçın hamısında qələbə qazanaraq lider olub. Finala gedən yolda isə komanda Masallı təmsilçilərinə 3-0 hesabı ilə qalib gəlib. Beləliklə, keçirdiyi 10 maçın hamısını qələbə ilə tamamlayan təhsil kollektivi mövsümü məğlubiyyətsiz başa vurub.